Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin müəllimi, Naxçıvan Dövlət Universitetinin ilk rektoru Əli Əliyevin 120 illiyi qeyd olunub. Tədbirdən əvvəl qonaqlar Naxçıvan Şəhər Qəbristanlığında tarix elmləri namizədi Dosent Əli Əliyevin məzarını ziyarət edərək əklil qoyublar. Naxçıvan Dövlət Universitetində keçirilən tədbir çərçivəsində universitetin ilk rektoru, görkəmli ictimai siyasi xadim Əli Əliyevin adına auditoriyanın açılışı olub. Auditoriya Əli Əliyevin zəngin və çoxşaxəli həyat fəaliyyətini əks etdirən şəkillər, elektron resurslar, kitablar və digər elmi ədəbi mənbələrlə təchiz edilib. Tədbir başlanmazdan əvvəl Naxçıvan televiziyasının Əli Əliyevin həyat və fəaliyyətindən bəhs edən filmi nümayiş olunub. Ali Təhsil Ocağının rektoru Elburu Sisayev görkəmli dövlət xadimi Əli Əliyevin istər tarix elminin, istərsə də Naxçıvan Dövlət Universitetinin inkişafı sayəsində gördüyü işlərdən ətraflı bəhs edib. Diqqətə çatdırılıb ki, tarixçi alim Əli Əliyev Azərbaycan xalqının ümummilli lideri, görkəmli dövlət xadimi Heydər Əliyevin müəllimi olub. Əli Əliyevin böyük ictimai siyasi xadim kimi fəaliyyətinə toxunan rektor bildirib ki, Azərbaycan-Ermənistan münaqişəsinin şahidi olaraq əsərlər qələmə alan tarixçinin yazdığı Əlincə yaddaşı əsəri Naxçıvanın tarixi və mədəni irsini qoruyan önəmli mənbələrdəndir. Elbrus İsayev Əli Əliyevin universitetin ilk rektoru kimi Naxçıvanın təhsil mühitinə böyük töhfələr verdiyi və onun xidmətlərinin daim yüksək qiymətləndirildiyini diqqətə çatdırıb. Azərbaycan Milli Elmlər Akademiyası Naxçıvan bölməsinin sədri akademik İsmayıl Hacıyev çıxışında qeyd edib ki, ictimai siyasi xadim təhsil sahəsindəki xidmətləri ilə yanaşı siyasi fəaliyyəti ilə də yaddaşlarda iz buraxıb. Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü və tarix elmləri doktoru professor Hacı Fəxrəddin Səfərli bildirib ki, Əli Əliyev universitetdə maddi texniki bazanın yaradılması, kitabxananın təşkili, tələbə elmi cəmiyyətinin formalaşması və elm xadimlərinin yetişdirilməsi istiqamətində əvəzsiz xidmətlər göstərib. Tarix elmləri doktoru Dosent Eynulla Mədətli, fəlsəfə elmləri doktoru professor Məmməd Rzayev, tarix elmləri doktoru Dosent Xəzər Hüseynov, Naxçıvan Xan Sarayı Dövlət Tarix Memarlıq Muzeyinin direktoru Nəzakət Əsədova, Əli Əliyevin nəvəsi, tarix üzrə fəlsəfə doktoru Nail Əliyev Ali Təhsil Ocağının ilk rektorunun elmi pedaqoji və ictimai fəaliyyətindən danışaraq onunla bağlı xatirələrini bölüşüblər. Alım 20-ci əsrin yaşıdaydı və 20-ci əsr boyunda baş verən bütün proseslərə həmişə bir ziyalı mövqeyinə seçilən bir şəxsiyyət olub və qələmə aldığı, yazdığı kitablar, əsərlər bugün mənbə kimi istifadə olunur və inanırıq ki, gələcək nəsillərə bu əsərlərdən, bu qeydlərdən çox böyük bir məlumat, böyük bir pay düşəcəkdir. Hələ uzun illər, uzun əsrlər əlim öz parlaq şəxsiyyəti ilə, universitet quruculuğu, təhsil quruculuğu xidmətləri ilə xalqın qəlbində yaşayacaq və bu regionda universitetin filial kimi açılması da onun adı ilə bağlıdır. Yüzlərlə mənim kimi tarixçini yaxud digər mütəxəssisin yetişməyində Əli müəllimin misilsiz xidmətləri olub. O bizə yalnız tarix öyrətmirdi, insanlığı, vətəndaşlığı, vətəni sevməyi öyrədirdi, dürüst doğruçul olmağı öyrədirdi. Özü ideal bir nümunə idi. Əslində ona baxıb, sakitcənə, səssizcənə hər şeyi götürmək olardı ki, biz onu edirdik. Ruhu şad olsun Əli müəllimin. Nardani Əliyeva xanım, Rüstəmzadə Akşin Məhrəmov, NTV Xəbər.